Hər vaxtınız xeyir. Rakurs proqramı efirdədir. Bugün ABŞ-Azərbaycan arasında bütün sahələrdə olduğu kimi iqtisadi sahədə də əməkdaşlıq dərinləşməkdədir. Azərbaycan üçün prioritet hesab olunan investisiyaların cəlbidir ki, ABŞ-da bu geniş həcmdədir. Ona görə də bu günləri iki ölkə arasında əməkdaşlığın dərinləşdirilməsi Azərbaycanın qeyri-neft sənayesinə ABŞ investisiyasının cəlbini asanlaşdırır və paralel olaraq da ABŞ texnologiyasını Azərbaycan iqtisadiyyatına tətbiq etməklə iqtisadiyyatı stimullaşdırmaq mümkündür. Bugünkü müzakirəmiz də məhz ABŞ-Azərbaycan iqtisadi əlaqələrinə həsr olunub. Studiyamızın qonaqları USAID-in Azərbaycan üzrə proqram direktoru Jay Singh, eyni zamanda ABŞ-Azərbaycan Ticarət Palatasının həmsədri Rıza Vəziridir. Xoş gördük. Rıza bəy, artıq 2016-cı ildən başlayaq Azərbaycanda dərin iqtisadi islahatlar həyata keçirilir və Azərbaycan iqtisadiyyatı mütəxəssislər də qeyd edirlər ki, özünün yeni inkişaf mərhələsinə qədəm qoyub. Əgər ABŞ-dan baxdıqda, siz çünki ABŞ-da yaşayırsınız, ABŞ-dan baxdıqda Azərbaycan iqtisadiyyatının bugünkü mənzərəsi necə görünür və bu ABŞ-lı investorlar üçün nə qədər cəlb edicidir? Çox şadam ki, sizin bu proqramda iştirak edirəm. Eyni halda sizin sualınıza cavab olaraq deyə bilirəm ki, çox müsbət bu Azərbaycanın yeni iqtisadi islahatları Amerikada qəbul olunub, tanınıb və ona çox böyük qiymət verilir. Ələl xüsus bilirsiniz, bu axir forumda ki, Şikagoda oldu ki, onun üstündə əminəm ki, danışacaq bir yerdə, kənd təsərrüfatının naziri çox gözəl çıxış elədi və onun çıxışının çox müsbət təsiri oldu Amerikanın kənd təsərrüfatının sahəsində işləyən adamlar üçün. Və mən belə düşünürəm ki, bu islahatların çox müsbət nəticəsi olacaq. Şəraiti həddən artıq xarici investitlərə müsait eləyib. Mənim ümidim var ki, investisiya, Amerikanın investisiyası ələl xüsus. Azərbaycanda axımı bundan da artıq olacaq. Bilirsiniz, büyünəcən 10 milyarddan çola 13 milyarda yaxın. 13 milyard dolara yaxındır. Bəli, pul Amerika pulu Azərbaycanda yatırılıb investisiya şəklində. Eyni halda Azərbaycan da az invest eləməyib Amerikada. 7-10-da 6 milyard dolara yaxın Azərbaycanın Amerikada müxtəlif fondlarda investmentləridir ki, mənim fikrimdən çox düz seçilib və çox düz invest olunub. Əminəm çox yaxın zamanda bunların hamısının nəticələri çox müsbət şəkildə öz təzahürünü tapacaqdır. Təşəkkür edirəm. Cənab Singh, Cənab Vəziri qeyd etdi ki, Azərbaycanda həyata keçirilən islahatlar amerikalı investorlar üçün Azərbaycanı cəlb edici edir. Siz USAID olaraq Azərbaycanda həm Amerika-Azərbaycan Ticarət Palatasından, yəni Azərbaycan hökumətinin sıx əlaqələrdəsiniz. Məsələn, qarşılıqlı əlaqələrin həyata keçirilən islahatlarına təsirini necə qiymətləndirir? Bugün Azərbaycan iqtisadiyyatını stabil və cəlb edici görünürmü Amerika investorları üçün? Təşəkkür edirəm məni buraya dəvət etdiyinizə görə və mənə danışmağa imkanı verdiyinizə görə. İlk əvvəl mən Cənab Vəziriyə təşəkkürümü bildirmək istəyirəm. Biz çox gözəl münasibətlər yaratmışıq bu illər ərzində. Mən görürəm ki, Azərbaycanda çox böyük potensial mövcuddur. Amerika şirkətləri üçün yeni açılan bir məkandır. Xüsusilə biz Azərbaycanı neft sektoru kimi tanıyırıq, amma qeyri-neft sektorunda da çox böyük inanılmaz potensial vardır və iqtisadi artım həm iqtisadiyyat üçün, həm də əhali üçün, həm Amerika, həm də Azərbaycan üçün faydalı olacaqdır. Və mən görürəm ki, hər iki ölkə arasında çox gözəl imkanlar mövcuddur. Hansı sahələrdə konkret işləyə bilərik sualına cavabım isə, düşünürəm ki, Azərbaycan işçi qüvvəsi 50% kənd təsərrüfatına cəlb olmuşdur və məhz bu da çox cəlb edici bir sahə ola bilər. Məsələn, çiyələk, pomidor və yaxud da qoz fındıq kimi sahələri biz Avropa İttifaqı, o cümlədən də Amerikaya aça bilərik. Bundan başqa orta və kiçik sahibkarlığın inkişafına çox böyük diqqət yetirilir ölkənizdə və çox gözəl bir yol xəritəsi hazırlamışdır hökumətiniz və biz düşünürük ki, bu getdikcə inkişaf etdirəcəkdir həmin sahələri. Çünki Amerikada kiçik və orta sahibkarlıqla Azərbaycan sahibkarlığı arasında çox yaxın əlaqələr mövcud ola bilər. Bir də turizm. Mən Azərbaycanda çox səfərlər etmişəm, artıq bir ildir ki, bu səfərlərimi edirəm və çox sevirəm bu gözəl ölkənizi. Ona görə də düşünürəm ki, turizmin çox böyük potensialı vardır və nəhayət texnologiya. Azərbaycanda çox böyük potensial istedadlar vardır. Cənab Singh qeyd etdi, cənab vəziri, ki, Azərbaycanla, xüsusən də kənd təsərrüfatı sahəsində böyük potensial var.
həm işçi qüvvəsi var, həm də ki, Azərbaycan elə bir coğrafi mövqədə yerləşir ki, burada bir çox sahələri inkişaf etdirmək mümkündür. Amerika Birləşmiş Ştatlarının aqrar sahəsində çox böyük uğurları var, əldə olunubdur və xüsusən də burada texnologiyalar, yeni innovativ həll üsullarının Azərbaycan aqrar sektoruna tətbiqi genişdir. Düzdür, Azərbaycanın aqrar sektorunda bugünə qədər Amerikanın müxtəlif şirkətlərinin əlaqələr qurulub. Yəni, John Deere ilə əlaqələr var, Lindsay şirkətlərinin əlaqələr var. Ancaq bu yetərli deyil. Çünki bizim üçün maraqlıdır ki, təkcə texnologiyanı gətirmək deyil, eyni zamanda ABŞ investisiyasını da cəlb etmək. Illinois forum keçirdiniz. İlk dəfə idi forum. Bunun nəticələri necə oldu? Deyə bilərikmi ki, Azərbaycan aqrar sektoru amerikalı investorları maraqlandıra bildi? Təbiidir. 100% mən sizə söz verə bilirəm ki, bu forumun qutarılan gününün nəticəsini əgər biz bugün baxaq, çox müsbət idi. Düzdür, birinci idi, başlanıcı idi, amma çox müvəffəq idi. Və bilirsiniz ki, axırı mincisi deyir. Hər il biz bir ştatda bir dənə belə bir forum, hansı ki, çox kənd təsərrüfatına məşğuldular, bu forumu yenə təşkil eləyəcəyik. Investmentə gərək əvvəl şərait ola ölkədə. Mən iki dənə papqa ilə danışa bilirəm. Bir papqa Ticarət Palatasının rəhbəri təkin, Amerika-Azərbaycan Ticarət Palatasının rəhbəri təkin. Bir tərəfdən özüm Azərbaycanda investorəm. Bilirsiniz, mənim öz işim Azərbaycanda ən yaxşı nümunədir ki, görsədir Azərbaycan nə qədər xarici investorə yer verir və əhəmiyyət verir və ona kömək edir. Mən təqribən indi 2009-dan Azərbaycanda qızıl istismar eləyirəm. Mən bir dənə problemim hükumətlə olmayıb. Nə qədər investisiya etmiş Azərbaycan iqtisadiyyatı? 195 milyon büyünəcəm. Bugünəcəm. Və mənim nə işim olub, dövlət mənə kömək eləyib. Ən yaxşı nümunə ilə mənim təşkilatımın özüdür. Düzdür, bir sıra adamlar mənə deyir ki, sizdə kontrakt PSA-dir, Production Sharing Agreement-dir, onun xüsusi özünün bir qanunları var. Amma fərq etməz. Amma fərq etməz. Mən hər halda bir xarici investorəm. Və Azərbaycan məni bir xarici investor təkin qəbul eləyib və mənə kömək eləyib. O cəhətdəndir ki, şirkət də büyünəcən çox müvəffəqiyyətlə işləyib. Bilirsiniz, Azərbaycanın ən böyük eksporteri neftdən sonra indi bizim təşkilatdır. Bu əməkdaşlıq Azərbaycan tərəfindən olmasaydı ki, biz bunu bura çatdıramazdıq. Odur ki, mənim hissim budur ki, bu forumun nəticəsi çox müsbətdir. Azərbaycanda deyə bilirəm, əgər deyəməsəm 100%, deyə bilirəm 98-99% şərait xarici investor üçün müsaiddir. Azərbaycanda çox böyük potensial kənd təsərrüfatında var, necə ki buyurduz. Mən bu potensialı çox yerdə görürəm. Kənd təsərrüfatı tradisional olaq, illər bizim ölkədə, Azərbaycan ölkəsində kənd təsərrüfatı olub. Üzümçülük, ənənəvi sahədir. Ənənəvi, ənənəvi, düz lüğətə. Tarix ənənəsi olan bir sahədir. Xüsusən də üzümçülükdür, taxılçılıqdır. Daha təbiidir ki, hasaddır. Xarici investor üçün burada iş qüvvəsi, tanışlıq, o mənim işimdə tanışlıq yoxudur. Yəni, bizdən qabaq Azərbaycanda mining sənayeyi yoxudur ki, mən deyəm ki, işçi qüvvəsi var idi. Amma o qədər bu ölkədə istedad var ki, çox az müddətdə Azərbaycanı hər xaricəlinin yerini tutub və onun yerində işləyə bilir. Mən bunu öz işimdə görmüşəm, mən bunu şahidiyəm. Odur ki, əminəm ki, Azərbaycanın şəraiti bir şəraitdədir ki, xarici investorə çox müsaiddir. Və mənim ümidim budur ki, bundan bu yana, əl-əl xüsus, siz buyuran təkin, 2016 ilin islahatından sonra, iqtisadi islahatından sonra. Və bu islahatı davam etdirir? Davam etdirir, cümbə-cün davam etdirir. Mən daimən nazirlərlə bu haqda danışıram, əlaqə saxlayırıq işimizə xatir. Mən görürəm, islahatlar davam edir. Gündə bir dənə təzə investorin xeyrinə qərar... Ən əsasən liberallaşma gedir. Bravo, liberallaşma gedir. Amerikada deyərlər red tape, o qırmızı xətlər götürülür. Investor daha rahat hərəkət eləyə bilir. Qanun daha rahat investorə icazə verir işləməyə. Bilirsiniz, qabaqcada bizim xeylə problemlərimiz var idi. Bürokratiya investorin düşmənidir. O bürokratiya günbəgün azalır. İndi ki, Nazirlər Kabineti, 20 il bundan qabaq Nazirlər Kabineti deyil. Yəni, qanundan da liberallaşır. Əvvəlcə qanundan daha sərt idi. Təzə nazirlərin təyin olmuşu, onların dünya görüşü fərqlidir. Bilirsiniz, bir kəlmə deyə bilirəm ki, ingilis dilində icazə versə deyə bilirəm ki, Azərbaycan is on the right track.
Yəni düz, düz yolda. Yolda gedir və mən çox ümidim var ki, günbəgün çiçəkləşəcək, günbəgün qapılar dahi investorlara açılacaq və dahi investorlar Azərbaycana gələcək. Ümumiyyətlə, əsas məqamlardan da biri Azərbaycan təkcə böyük biznesin inkişafında maraqlı deyil. Çünki stabilliyi təmin etmək üçün həmişə dünya iqtisadında baş verən iqtisadi təlatümlərə ən çox dayanıqlı olur kiçik və orta sahibkarlıq. Amerikanın kiçik və orta sahibkarlığın inkişafı istiqamətində çox uğurlu təcrübəsi var və bu günləri əminliklə demək olar ki, kiçik və orta sahibkarlıq ABŞ iqtisadiyyatında lokomotiv rolunu oynayır. Azərbaycan da bu sahənin inkişafını əsas götürübdür və hal-hazırda kiçik və orta sahibkarlığın daha da inkişaf etdirilməsi və möhkəmləndirilməsi üçün sağlamlaşdırılması istiqamətində işlər həyata keçirilir. ABŞ Azərbaycanın bu sahənin inkişafında hansı dəstəyi görə bilər, göstərə bilər və USAID Azərbaycan əlaqələri bu sahənin kiçik və orta sahibkarlığın möhkəmləndirilməsində hansı rolu oynaya bilər? Thank you for the question. Good question. Təşəkkür edirəm, çox gözəl bir sual idi. Düşünürəm ki, kiçik və orta sahibkarlıq istənilən ölkənin gələcəyidir, istənilən ölkənin onurğasıdır. Və əsasən insanların məşğulluğunu təmin etmək üçün, onları öz şəhərlərində saxlamaq üçün kiçik və orta sahibkarlıq çox böyük rol oynayır. Hətta 60% Amerika şirkətləri kiçik və orta sahibkarlığı təmsil edirlər. Çox böyük təcrübə vardır bizdə bu şirkətlərin yaradılmasında, inkişaf etdirilməsində. USAID yeni strategiya yürüdür, özəl sektorun cəlb olunması ilə bağlı. Biz Azərbaycan kimi ölkələrə dəstək göstəririk. O ölkələr ki, hansı ki, öz kiçik orta sahibkarlıq portfoliyasını genişləndirmək istəyir və biz nazirliklərə məsləhətləşmələr, bilik təcrübə mübadiləsi təmin edirik və biz istəyərdik ki, Azərbaycan biznesmenləri ilə Amerika biznesmenləri arasında bu mübadilələr çox dərinləşsin, ideya mübadiləsi keçsin, təcrübə mübadiləsi keçsin, partnerluqlar yaradılsın. Yəni, bir çox işlər görülə bilər əslində bu istiqamətdə. Mənim misiyam, səfirlik eyni zamanda nə edə bilər? Bu mübadiləni sadəcə dəstəkləyə bilər, lazımi mühit yarada bilər ki, Azərbaycan kiçik orta sahibkarlığı bizim bizneslərlə ələ inkişaf etdirə bilsinlər. Amma yenə də Azərbaycanda bunun çox xüsusi mühit yaradılmalıdır. Azərbaycan qeyd olunduğu kimi düzgün istiqamətdə gedir və mən hökumətə də dərin minnətdarlığımı bildirmək istəyirəm ki, düzgün yolla irəliləyir bu istiqamətdə. Bir çox Amerika şirkətləri xüsusilə də əqli mülkiyyət sahəsində çox diqqət yetirirlər bu məsələyə. Sabah bilirsiniz ki, əqli mülkiyyətdə həsr olmuş bir gündür və biz istəyərdik ki, xüsusilə bu sahənin inkişaf etdirilməsi hər iki tərəfin qüvvəsini ortaya qoyaq. Bu əqli hüquqların, əqli mülkiyyət hüquqları qorunması çox vacib bir məsələdir. Əqli mülkiyyət sahəsində söz düşmüşkən, ABŞ-un bu sahədə nümunəsini Azərbaycanda tətbiq etmək üçün hər hansısa bir işlər görülürmü? Yəni, Azərbaycan hökumətindən bir təmaslarınız varmı ki, əqli mülkiyyət sahəsində ideyaların, innovativ təşəbbüslərin hüquqi cəhətdən qorunmasını təmin etmək üçün? Düzdür, Azərbaycan bu sahədə işlər görür, ancaq bu sahənin inkişaf etdirilməsinə hələ zərurət var. Məncə, biz qanunlarımızı daha yaxşılaşdırmalıyıq əqli mülkiyyət hüquqlarının qorunması üçün. Eyni zamanda məhkəmə sistemi gücləndirilməlidir, bu istiqamətdə təcrübəsi artmalıdır. Hökumət, ümumiyyətlə, məhkəmə sisteminin islahatlarını düzgün istiqamətdə aparır və əqli mülkiyyətin qorunması da bu məhkəmələr vasitəsilə təmin olunmalıdır və əgər tərəflər arasında narazılıqlar varsa, onlar düzgün şəkildə məhkəmələr vasitəsilə həll olunmalıdır. Biz burada öz təcrübəmizi sizə təmin edə bilərik. Eyni zamanda hökumətə yardım göstərə bilərik ki, infrastrukturu yaratsın əqli mülkiyyət istiqamətində. Və qanunlar təkmilləşdirilməlidir. Bu qanunlar həm sahibkarlara, həm də ideya sahiblərinə yardım göstərməlidir ki, bu istiqamətdə irəliləyişlər əldə olunsun. Yəni, Azərbaycanın mövqeyi də elədir ki, tam mərkəzdə yerləşir və ona görə də əqli mülkiyyətin qorunması istiqamətdə irəliləyişlər buraya həm kiçik, həm də böyük şirkətlərin gəlməsinə yardım göstərəcəkdir. Bu istiqamətdə mən çox optimistəm və düşünürəm ki, hökumət çox
düzgün yol seçmişdir. Təşəkkür edirəm. Cənab vəzir, qeyd etdiniz ki, İllinoisdə böyük tədbir keçirilir. Bunun əsas məqsədlərindən biri aydın məsələdir ki, Azərbaycanın yeni investisiyaların cəlb edilməsidir. Ancaq siz ABŞ-Azərbaycan Ticarət Palatasının həmsədrisiniz və bildiyim qədərən fəaliyyət sferanız daha genişdir. Daha hansı işləri həyata keçirirsiniz ki, Amerikalı investorlara, məsələn Azərbaycanla maraqlanan Amerika vətəndaşlarını, Amerikanlıları Azərbaycana gətirək, Azərbaycanla tanış olsunlar. Ola bilər ki, turist kimi gəlsin, daha sonra investor çevrilsin. Əminəm ki, xəbəriniz var. Ticarət Palatası 1995-ci ildə Ulu Öndərin, səhv eləməsən, birinci səfəri BMT-yə. Orada təklif olundu mənim tərəfimdən və cənab prezident qəbul oldu və o gündən cənab prezidentin köməyi ilə, sonra da cənab İlham Əliyevin köməyi ilə Ticarət Palatası bu 20-ci ildə gəlib bura çatıb. Bilirsiniz ki, bizim əksər vaxtımızı əvvəllər enerji sahəsinə getdi. Tamam konferanslar və hər nəminə ki, Amerikada eləyirdik, Azərbaycanın enerji sahəsinin potensialını Amerikalı investorə göstərməkdi məqsədimiz. Deyə biləm, əsl işimiz 10 il əvvəl onunla məşğul olub. Ondan sonra indi gəlir ki, yavaş-yavaş Azərbaycanın başqa sahələri açılır. Necə ki, buyurduz, biri kət təsərrüfat sahəsi idi ki, İllinoisda Cənab Sinkin təşkilatı ilə, USAID-nin köməyi ilə biz bu işi gördük və necə ki, ərz elədim, çox müvəffəq keçdi bu kət təsərrüf. Vəli Azərbaycanın potensialı kət təsərrüfatı ilə və necə deyərlər, enerjisi ilə məhdud olmur. Azərbaycanda bilirsiniz, hər quşəsində bir potensial var. Turizm sektoru inkişaf edir Turizm var, ekoturizm var, bilmirəm, startaplar var, teknoloji var. Nəqliyyatlar var, nəqliyyat infrastrukturları var, bilirsiniz, Kars, Bakı, dəmir yol xətti, Azal indi Amerikaya uçur, Silkway, Chicago ilə New York'a kargo servis açıb. Bunlar hamısı görsədir ki, iqtisadi əlaqələr günbəgün sıxlaşır və dərinləşir. Sizə bir çox, bilmirəm, vaxtımız var, yox, bir sizin nümunə deyim. 10 il bundan qabaq Dubai'da internet siti düzəltdilir. Mənim yadımdadır, internet sitini düzəldəndə hamı irad tuturdu. Dubaya nə lazımdır internet siti, Amerika var, böyük ölkələr var. Bugün sizə deyə bilirəm ki, 10 ildən indiyə 2 dənə şirkət ki, internet sitidə düzəlib Dubaydə 11 milyard doları Amerikalıların tərəfindən alındı. Birini Apple aldı, birini də Google aldı. Eyni işi biz Azərbaycanda görə bildik. Azərbaycanda həddən artıq istedadlı insanlar var. Mən deyə bilirəm, Azərbaycanın ən böyük kapitalı, İndi Azərbaycan startapları da dəstəkləyir və bunun üçün xüsusi şərait yaradılır. Dolayısıyla biz gələcəkdə gözləyə bilək Azərbaycan startaplarını Amerikadan investisiya cəlb edə bilək. Tamamilən, tamam məqsədim sözümdən uzun danışdım, bura çatmaqdır. Ki, bu startaplara çox maraq var Amerikada, amma bunu gərək göstərmək. Bizim bir dənə hədəflərimizdən budur ki, Azərbaycan Ticarət Palatasının bir hissəsini qoyaq bu startaplara. Hər kim ki, Azərbaycanda belə bir innovativ fikir ilə, ide ilə, teknoloji cəhətdə gəlir, gəlsin, bizim ticarət palatamızda yerimizdə var, yeri də düzətmişik, göstərsin, prezentasiyon eləsin Amerikalı investor üçün. İldə 2 dəfə biz bunu eləsək, mən belə düşünürəm ki, bəsdir biz üçün. O tərəfdə Azərbaycanın məhsulları ki, burada düzəlinir və ixrac olmalıdır ki, valuta ölkəyə gətirsin, onu Amerikada tanıtdırmaq və təqdim eləmək. Məsələn, indi çaxır Amerikada tanınıb. Biz onu Ticarət Palatasında bir ekspozisyon düzəltdik, oradan təqdim elədik və günbəgün mən görürəm ki, artır. Rəqbət necə də? Amerikalı istehlakçıların marağı, ümumiyyətlə onların fikirləri nə deməkdir? Mənə maraqlı oydu ki, görəm nə hədd maraq var. Ya nar suvu, məsələn, Azərbaycanın nar suvu, mən inanmıram dünyanın heç yerində siz onu təbii nar suvu o şəkildə tapa biləsiniz. Biz ona üstündə işləmişik və təxmini deyə bilirəm ki, Amerikada ona bazar açılır. Bu çox çiçik bir nümunədir. Siz bunu tutun, nəmin Azərbaycanda istehsal olur, bizim imkanımız var. Yəni, Ticarət Palatasını buna xatir yaratmışıq ki, bu potensialları göstərsin Amerikalı investorə, Amerikalı alıcıya. Və yenə deyirəm, bu yolda Allaha şükür çox düz yoldur, seçilib və düz də gedir. Ümidim var, günbəgün bu inkişaf eləyə və daha Azərbaycanın potensialını Amerikalı tanıyalım. Azərbaycan, siz Amerikada yaşayırsınız. Mənim üçün maraqlıdır, qeyd etdiniz ki, Azərbaycan məhsullarında maraq var. Sadəcə, bizə
sahibkarlar da baxılır. Azərbaycan sahibkarlar, Azərbaycan istehsalçılar məhsullarını necə istehsal etməlidirlər? Nəyə nəzərə yetirməlidirlər ki, onların məhsulları Amerika bazarına rahat şəkildə daxil ola bilsin və ən əsası daxil olmaqla da yanaşı həmin bazarda möhkəmlənib rəqabət qabiliyyətli ola bilsin. Azərbaycanın malları ki, oradan ki, mən görmüşəm, büyünəcən. Məsələn, iki nümunəsini sizə dedim. Bunlar bir mallardır ki, Amerikada rəqabətə tamamilə şəraitləri var. Hər Azərbaycanlı əgər məqsədi budur ki, bir şey istehsal eləsin ki, o nəhayətən Amerikaya eksport olsun, gərək Amerikanın qanunlarını öyrənə. Amerikanın, Azərbaycan dilində nəzir deyim, health conditionini öyrənə ki, sağlamlıq cəhətdən nələri sağlamlıq tələbləri ki, Amerikada ona icazə verirlər. Ondan sonra oldu, əgər məhsul yaxşı oldu, Amerika bilirsiniz, böyük bir ölkədir, özü də məsrəf ölkəsidir. Dünyanın hər yerindən mal gedir, o da məsrəf olur. Mən əminəm ki, Azərbaycanın məhsullarına çox böyük yer var Amerikada. Xalçıya var, necə ki, olubdur, hələ də var. Nar suyunu sizə dedim. Şəraba var. Şəraba var. Azərbaycan fındıqları bildiyim fındıqlarına var, bəli. Xeylə ki, Azərbaycanda kət təsərrüfat məhsulatı var ki, əminəm, əgər Amerikaya çatsa, başqa ölkələrdən daha da yaxşı olacaq, çün təmizdir. Bilirsiniz, daha ekoloji cəhətdən təmizdir. Odur ki, mən potensialı çox böyük bilirəm. USAID bilirsiniz, Amerikanın ən böyük bir təşkilatlarındakı dünyanın hər yerində çox müsbət təsir bağışlaya bilib çox ölkələrdə. Və çox əlaqəsi var USAID-nin ki, Azərbaycanda əməkdaşlığın daha da möhkəmləndirə və daha da inkişaf eləyə. Mən ən yaxşı yol gördüm ki, bizim ikimiz də, iki təşkilat da eyni məqsədə işləyir. Yəni, Azərbaycanın iqtisadi potensialın Amerikalıları göstərmək və Amerikanın imkanların Azərbaycanın biznesmənlərinə göstərmək. Biz ikimiz də biri dövləti olaraq, biri qeyri dövləti bir məqsədə işləyirik. Qərar oldu, cənab Sinklə danışdıq və Şikagoda administrasiyanın rəhbərinin mavini ilə mən danışdım ki, qardaş gəlin, bir yerdə işləyək, bir yerdə əməkdaşlıq eləyək. Biz bu ölkəni tanırıq, təcrübəmiz var, siz də qəstiz köməkdir. Gəlin, əl-ələ verək və görək Azərbaycanda bu cəhətdən biz nə kömək eləyə bildik. Birimincisi deyirəm, Allaha şükür, çox yaxşı geçdi. Ümidim var ki, gələcəkdə də biri-birinin... Müxtəlif sahələrdə gözləmələr, turizm, təbiidir. Bu, fəqət kət təsərrüfatına dəxli yoxdur. İndiyəcən enerjidə işləmiş, indi getdik kət təsərrüfatına başlayacaq. Sfera geyinəşdir. Startuplar, tamam sahələrdə. Bundan bir yana daimən ticarət palatası bir konduit olaraq arada, daimən konferanslarla, forumlarla və s. hərəkətlərlə Azərbaycanın potensialını Amerikaya göstərəcək. Amma bu bəs deyir. Eyni şeylər Azərbaycanda da gəri ola. Yəni, xarici investorlər Amerikadan, biz indiyəcən iki dənə trade mission gətirmişik bura. İkisi də çox müvəffəq idi. Amma azdır. Bu gərək çox ola. Daha Amerikalıları bura gətirək, daha bu potensiallarla tanış olsunlar. Azərbaycanın rayonlarında gəlsinlər, mühiti hiss eləsinlər. Ondan qalan daha rahat olacaq. Çün şərait indi var. Qanunlar var. Cənab Prezidentin rəhbərliyinin altında Allaha şükür, günbəgün iqtisadi inkişaf və reformlar iqtisadi inkişafda var. Odur ki, dəlil görmürəm ki, olmasın heç. Yəni, maniyyə yoxdur. Yoxdur. Cənab Sinx, Azərbaycan iqtisadiyyatının yeni mərhələsində əsas cəhətlərdən biri də müxtəlif mexanizmlər tətbiq edilir. Sənaye məhəlləri yaradılır, sənaye parkları yaradılır. İndi azad iqtisadi zonanın yaradılması istiqamətində işlər davam etdirilir. Necə düşünürsünüz, bu mexanizmlərin yaradılması və orada xüsusi güzəşlərin tətbiq olunması Amerikalı investorları Azərbaycana cəlb edə biləcəkmi və ümumiyyətlə bu mexanizmlər iqtisadiyyat üçün nə qədər uğurlu metoddur? Bu suala cavab verməzdən əvvəl mən cənab vəzirinin sualına əlavə etmək istəyirəm Azərbaycan sahibkarlarının potensialı ilə bağlı. Bir sektor hansına ki, biz böyük investisiya qoymuşuq, bu da fındıq sektorudur. 10 milyondan çox investisiya qoymuşuq bu sektora. Bu da Azərbaycan kənd təsərrüfatı fermerləri üçün çox böyük bir gəlir deməkdir, çox böyük imkanların açılması deməkdir. Mən görürəm ki, çox böyük potensial vardır.
dəyişiklik edilmək üçün, insanların gəlirlərini artırmaq üçün. Və bu fermerlər çox maraqlıdırlar bu prosesdə. Agropark və sərbəst ticaret zonalarında baxsaq, orada bunlar da çox gözəl imkanlar yaradır biznesmenlər, çünki öz ideyalarını sınaqdan keçirsinlər, böyük bazarlara orada hazırlıq keçdikdən sonra açılsınlar və təbii ki, fermerləri biz cəlb etməliyik bu parklara, agroparklara məsələn. Orada işləri öyrənsinlər, əlavə dəyər yaradan məhsullar ortaya qoysunlar və düşünürəm ki, bu ümumilikdə prosesi sürətləndirmək üçün gözəl bir mexanizmlərdir ki, inkubatordur bu iqtisadiyyatın digər sahələrini inkişaf etdirmək üçün. 100% sizin dediklərinizlə razıyam və bunlar asanlıqla edilə biləcək məsələlərdir ki, onların çox böyük təsiri olacaqdır, müsbət təsiri olacaqdır. Vergi güzəştləri tədbiq edilir, yoxlamaların sayı yoxdur və ən əsası infrastruktur dövlət hesabına yaradılır. Bəli, mən tamamilə sizinlə razıyam. Mən Masallıda olan bu parklardan birində olmuşdum və orada sərbəst zona yaratmaq cəhdlərini görürük və oradakı sahibkarları dünya biznesi ilə əlaqələndirmək cəhdlərinin olduğunu da gördük. Təbii ki, hökumət bu istiqamətdə çox böyük işlər görür, şərait yaradır, infrastruktur yaradır və biz də onları dəstəkləməyə hazırıq. Hər iki ölkə arasında ticarəti artırmaq üçün əmizdən gələni etməyə hazırıq. USAID olaraq müxtəlif tədbirlər, müxtəlif layihələr icra edirsiniz. Ən əsas layihələrdən biri də özəl sektorun cəlb edilməsi strategiyasıdır. Bu layihənin məqsədi nədən ibarətdir və bu Azərbaycanda iqtisadiyyata hansı impulsları verəcəkdir? Təsirinə gəldikdə baxacaq hələ ki, amma məsələn, qoz fındıq sahəsi sektoru çox gözəl bir nümunədir buna. 10 milyona yaxın investisiya qoyulmuşdur və onun potensial inkişaf sürətini də artıq görürük. Bu proqram çərçivəsində biz AMÇAM-la birlikdə işləyirik, Cənab Vəzirliyi ilə birlikdə işləyirik və çalışırıq elə yerlər, nöqtələr tapaq ki, oraya katalist rolunu oynayacaq bir sektorlar olsun və onlara daha çox pul qoyaq, daha çox investisiya qoyaq və bundan hər iki ölkə faydalansın bu fəaliyyətlərdən. Əsasən, biz Azərbaycan infrastrukturuna da yardım göstərməyə hazırıq və düşünürəm ki, hökumət özü də çox düzgün yoldadır, çox düzgün hərəkət edir. AMÇAM-ın, məsələn, ağ sənədləri bu istiqamətdə çox gözəl bir nümunədir. Şirkətlər özləri baxırlar ki, nə istəyirlər və ondan da çıxış eləyərək biz onlara yardım göstəririk. Cənab Siqilə, bu məqamda qeyd edim ki, Cənab Prezident İlham Əliyev də Amerika-Azərbaycan ticarət palatasının üzvlərlə görüşündə də məhz bu sənədi müzakirə edir və bu sənəddən əlavə Azərbaycanda olan Amerika ticarət palatasında cəmlənən investorlardan daimi olaraq dövlət sektorunda çalışan, istər nazirlər olsun, istər müxtəlif qurumlar olsun da sıx əlaqələr mövcuddur, sıx görüşlər keçirilir. Yəni, sizə elə gəlmə, bu görüşlərin özü belə investisiyaların qarşısında olan maneələri vaxtında dəf etməyə və prosesi daha da şəffaflaşdırmağa imkan yaradır. Mən düşünürəm ki, çox gözəl bir başlanğıcdır bu. Özəl sektorla prezident və dövlət arasındakı bu diyaloq bir inam yaradır hər iki tərəf arasında. Özəl sektor görür və başa düşür ki, hökumət onların artımında maraqlıdır və dəstəkləyir, onun genişlənməsini istəyir. Və Azərbaycan, Qafqaz ölkələri arasında bir mərkəz rolunu oynaya bilər, nümunə rolunu oynaya bilər dövlət-özəl diyaloqunun formalaşdırılması istiqamətində. Çox gözəldir ki, ideyalar ortaya qoyulur, hər iki tərəf vasitəsilə müzakirələr aparılır, maneələr müzakirə alınır, həll yolları qoyulur və bunlar inqilabi dəyişikliklərdir. Biz onların müsbət nəticələrini də görəcəyik. Əslində, biz infrastruktur, diyaloq və bu prosesin davamlı şəkildə getməyinin şahidi olmaq istəyirik. Təşəkkür edirəm hər birinizə studiyamıza gəldiyinizə görə. Tamaşaçılara isə bir daha xatırladım ki, studiyamızın qonaqları ABŞ Beynəlxalq İnkişaf Agentliyinin Azərbaycan üzrə missiyasının direktoru Jay Singh, eyni zamanda ABŞ-Azərbaycan Ticarət Palatasının həmsədri Rıza Vəziri idi. Biz onlarla ABŞ-Azərbaycan arasında iqtisadi əlaqələr və onların inkişaf hədəfləri ətrafında söhbət etdik. Sağ olun.